Yeni Musavat Media Qrupu olarak Vətən Müharibəsinin qəhrəmanlarını tanımağa və tanıtmağa davam edirik. Əlbəttə ki, Vətən Müharibəsinin əsas qəhrəmanları döyüş meydanında irəliləyən əskər və zabitlərimiz oldu. Müharibə dövründə arxa cəhbədə xalqın birliyi, dəstəyi də möhtəşəm idi. Hər bir vətəndaş müxtəlif yollarla cəhbədə olan əskərə dəstək olmağa çalışırdı. Bu dəstək həm maddi, həm də mənəvi olaraq göz önündə oldu. 44 günlük müharibədə xalq son ana qədər əskərini, zabitini qorudu. Bugün isə arxa cəhbənin kiçik qəhrəmanlarından biri Zeynəbi tanıyacaq. Zeynəb ailəsi və sinif yoldaşları ilə əskərə məktub yazıb pay göndərən böyük ürəkli insanlardan biridir. Zeynəbin ön cəbhəyə yazdığı məktubların maraqlı hekayəsi var. Onun yazdığı məktublar sahiblərinə, cəhbədəki döyüşçülərimizə çatıb. Artıq Zeynəb həmin döyüşçülərlə dost olur. O məktubları necə oldu ki, yazmağa başladınız? Biz bir dəfə məktub yazmaq istədim, onu göndərdim daimdan sonra. Əslində, birinci yollayanda onda biz nömrəmizi yazmamışdı. O getdi, onlar amma şəkil attı, amma orada yığa bilmədilər, çünki biz orada əlaqə nömrəsi yazmamışdıq məktublarımızın içinə. Sonra ikinci məktubu yollamaq qərarına gəldik. Ondan sonra onda əlaqə nömrəsi yazdıq ki, bəlkə boş olsalar yığarlar deyə. Sonra da bir axşamı bir neçə həftə keçəndən sonra axşamı mənə ilkinəm yığdı. Sən özün məktubdan başqa nə göndərmişsən əskərə? Mən onlara papaq alıb göndərmişdim, çox pul yığmışdım, onlarla göndərmişdim, papaq almışdım, corablar almışdım, sinikers zad almışdım yeməklərinə görə onlara. Yığmışdım, pul yığmışdım, onlara vəsait almışdım. Yəni, ümumi məktublarda nə yazırdın? Sən öz yazdığın məktublardan söhbət gedir. Nə yazırdım? Siz mənim dostumuzsuz. Çünki mən heç vaxt məktub yazmamışam kiməsə. Yəni, ilk dəfə sizə məktub yazdım və mən sizi tanımasam da siz mənim qəhrəmanımsız. Sonra da həmən o ilkinəmdə mənə yığdı Oskarəmdən ki, səndən gələcək, görüşəcək və biz səndən dost olacaq, sən dostumuzsan bizim. Amma mən orada sonralarında yazmışdım, bilirəm, siz əslində şəhid olmağı da göz almışsınız. Amma mən onlara dedim ki, siz mənə görə, sırf dostunuza görə, siz mənim dostumuzsunuz və siz dostunuza görə özünüzü qoruyun. Və həmən deyilə vaxt olub ki, onlar məktubumu paylayıblar və hərə o vaxtı axşam paylayanda onlar oxuyublar, bir-bir götürüblər. Mənim məktubumu düşənlər də həmən onlar bir yerdə döyüşə gedilərmiş. Və onlar oxuyublar onu, həmən vaxtı tez mənə yığıblar ki, yəni onlar üçün şəhid olmağa göz almışdılar, axıcı döyüşə gedirdilər. Amma onlar dedilər ki, sən bizə umud oldun, yəni sənə söz verdik ki, biz sənə söz vermişik ki, yəni özümüzü qoruyacaq. Onlar yığandı, yəni onları mənə demişdilər. İlkin və Oskarından sonraki danışığın nə zaman oldu? 1-2 gün keçəndən sonra onlar yığmışdılar, biz yenə danışdıq sonra. Sonra yenə mən sabahçı günü, demək olar ki, adət alınmamış kimi elə bil, hər gün biz axşam üstü onlara yığırdım ki, onlarına rahatçılıq verməyim, amma hər axşam biz onlarla danışırdıq, mən yığırdım, ya onlar yığırdı, kimiz də hər axşam danışırdı onlarla. Bu əhvalatı danışırıq, bu sizin danışıqlarınız, söhbətləriniz hara gəldi, çıxdı ki, onlar sənə hədiyə göndərdi. Onlar elə bil dostları yığıb ki, ilkinəm ki, gəl sənə nə alaq, sən əskərsən, sən bizim dostumuzsan da, sən bizim ən yaxın dostumuzsan, onun dostları yığıb deyib ki, sənə nə alaq, bir şey de ki, biz alaqda onun, onlar ki, o da heç vaxt özünə hədiyə qəbul eləmədiyinə görə, o da deyib ki, mənə umud olan, məni sevindirən bir dostum var, umud olub mənə, mən ona görə sağ qalıram burada, siz istəsəz ona yollayarsınız, gətirdilər. O da mənə hədiyə verdi ki, sənin ilkinəmin sənə hədiyə yollayıbdı. Hədiyəm buradadır. Bu da Zeynəbin hədiyəsidir artıq. Zeynəb istifadə edirsən hədiyəmdə. İstifadə edirəm. Əslində, ilkinəminə demişdim ki, mən bunu istifadə edəməyəcəm. Çünki mən gözləyəm, siz sabah Bakıya gələndə mən onu işlətməyə başlayacağım. Dedilir ki, biz Bakıya gəldik, məsələn, sən işlədə bilərsən onu işlət. Mən də həmən belə dinən falan açdım, işlədirəm artıq. Belə bu telefondan Oskar və yaxud da İlkinlə danışmışsan? Danışmışam. Bu Oskar əmidir, bu da İlkin əmini. Mənim ən yaxın dostum adını belə qeyd eləmişsən. Oskar əmim yazmışam arxasına, bilinsin deyəm, Oskar əmim. Amma o birisini də yazmışam ki, əskər dostum olan İlkin əmim yazmışam. Oskar əmin sənə səs göndərib, icazə versən bunu bilgiyə. Salam Zeynəb, nətəsən, yenisən? İş güc necədir? Qayıt
60'a yaşı kaydasına da biraz baş karışıktı. Ona göre sen de bizi bağışla ki sen yazmamış, eylememiş. Demeli Oscar'a yazdığındı. Burada ise burada da İlkin emmi. Asker dostum. İlkin. Burada da İlkin emmisine gönderdiği ses. Tamam, İlkin emmi diyeceğiz. Asker yazmanı niye hiç yazmadınız? Laçın alınması münasebetiyle sizi tebrik ederim. Laçın alınması Arzu 3 ses gönderip ve göre İlkin emmisi ses gönderip ne gönderip? Salam Zeynep, salam, ne de sen emmisin gidin. Yakışılıqdı her şey, sağ ol, tebrikime de göre minnettarım. Burası biraz başımız karışıqdı diye sen yazıp eləyə bilmirik. Yani sen narahat olma ki yadımızdan çıkmamışsın, bildin. Görüşmüsünüz? Yok, bu yaxınlarda görüşecek. Söz verirler. Söz verirler, görüşecek. Dedin ve gösterdin, sen de onlara... Hediye hazırlamışlar. Küçük dozu eləmək. Bax, ikisi de eyni. İkisini de eyni eləmişim, ikisi de mənim. Eyni eləmişsən və burada sən nələri təsvir eləmişsən və nə göstərmək istəmişsən? Yəni bunu çəkmişəm ki, yəni bizim dünyamız Azərbaycandır, mənim dünyam Azərbaycandır. Burada bu dağları çəkmişəm ki, onlar yəni bu qədər yüksək zirvələri, bu qədər yəni dünyanın da üstündə olan yəni çox uzun bir zirvələri onlar ala biliblər. Burada onlara bayraqlar çəkmişəm balaca HDQ. Burada burada hərəsinin öz adına baş hərfi də bu. Baş hərfi onunla yəni ikisi birləşən bir simvolik yaratmışam ki bu Z, bu da Oscar. Ortasında Zeynəbin Z-si. Bir də bu bozqurt var. Bu bozqurt da yəni türkçülüyün əlamətidir. Bu da onun eynisi. Bu da bir dənə fərqlilik var ki, o da İlkin əmrinin adını baş hərfindən orada simvol düzəltmişəm. İlkin əmrinin Zeynəbin Z-si. O əməyi böyük olan insanlara salam olsun. Hər zaman kölgədə qalan aslanlara salam olsun. Vətən sevgisi ilə dolan küçə-küçə, dalan-dalan. Şuşanı süngü ilə alan aslanlara bayraq üstə ulduz ayı, bayraq ucaldan samayı, aslan yetişdirən yaşmaya, aslanlara salam olsun. Anada harada gözmüşsün o şiirləri? O şiirləri İlkin əmrimdə, Oscar əmrimdə ikisi də onları statusuna qoymuşdu WhatsApp-da. Onu gördüm ki, ikisi də qoyub və onlar yəqin o şeyləri xoşlanmışdılar, onlara aid idi. Çünki onlar təyamlıya göstəriblər o şeyləri, hamı xoşlayıb. Bax Zeynə, baxdıq sənin əl işin, yəni yaşına görə həqiqətən çox yaxşı. Bu diplomlarını görürük. O şeirlərdə qazandıqlarındır. Bu şeirlərə görə, yaxşı da şeir deyilmişsən, yaxşı əl işin də var. Rəsmi. Yəni əskərə məktubda yazmışsan. Yəni bu diplomlar hamısı məktəbdə əldə qalmışsın. Başqa illərdə də demişəm. Bəxri fərmanlar, diplomlar, balaca yaşını xeyli uğur sığışdıra bilmirsən. Buradan... Oscar əmmim, İlkin əmmim timsalında bütün əskərlərimizə qucaq dolusu salamlar yollayıram və çox sağ olurlar, bunu bildirirəm. Onlar kimi mən hələ yaxşı dost görməmişdim, onlar çox yaxşı dostlardı. Onlar mənim qəhrəmanlarımdı. Onların hamısının ikisini də çox sevirəm, həm çox. Amma o birisi əskərlərimizə də çox sağ olurlar, onlar da mənim qəhrəmanımdır.